Bu arada İlham Əliyevin Ukrayna'ya səfəri oldu. Bundan başqa Boris Johnson'un da buraya səfəri olub. Biz bu səfərləri daha sonra götür-qoy edib buna uyğun addım atmaq istəyirik. Yeni Avaz Komtart haberi istinadən xəbər verir ki, bunu Türkiye Prezidenti Recep Tayyip Erdoğan Ukrayna səfərindən qayıdarkən jurnalistlere açıqlamasında deyib. Bu səfərdən sonra Cənab İlham Əliyevlə bəzi müzakirələrimiz oldu. Məsələ heç nə gözləmədən bu problemi həll etmək üçün nələrsə etməyəsə göstərməkdir, Prezident əlavə edib.